Həkim müayinəsindən keçən insanda Klinefelter sindromu aşkarlandı. Klinefelter sindromu bilirik kişilərdə olurdu və 47 xromosoma sahib olurdu. 44 autosomuydu. Digər xromosomlarda cinsi xromosomlardan biri artıq idi və bu da X xromosomu artıq idi. Normal kişi olurdu yalnız. Ona görə X artıqdır. Normalda XY olur kişilərdə. A orqanında qandakı zəhərli maddələrin əksər hissəsi zərərsizləşdirilirdi və qlukozanın da artıq hissəsi glikogenə çevrilərək ehtiyat halında saxlanılır. Deməli, biz A orqanı nədir bilək birinci? Glukozanı ehtiyat halında saxlayan və zəhərli maddələri zərərsizləşdirən bir dənə qaraciyərimiz vardı. Qaraciyərimiz vardı. Və burada glikoza glikogenə ehtiyat halında çevrilib saxlanılır. B orqanında vardı bir də qanın damarlar üzrə hərəkəti belədir. Arteriya, kapilyar, vena. Deməli, bir dənə orqanımız budur bu. Böyrəkdir bu. Böyrəkdə belə bir quruluş var idi. Başqa heç bir orqanda yoxdur. Deməli, burada nə idi? Arteriya bilirsiniz ki, burada iki cür olur. Kapsula daxil olan arteriya deyə bilərik. Misal üçün kapsul arteriyası. Kapilyar deyərik. Bu birinci dərəcəli yumaq, kapsul yumağın kapilyarlarıdır. İkinci dərəcəli arteriya deyirdik biz buna. Çünki kapsuldan çıxan nazik olan arteriyadır. Digər kapilyar isə qıvrım və düz borucuqlar ətrafında olan ikinci dərəcəli kapilyarlardır. Vena damarı da birdən olacaqdır. Ardıcıllıq belədir. Deməli, biz tapdıq A və B orqanı. Gəlin birinci sualımızı oxuyaq. Cədvəli tamamlayın deyir. B orqanı ilə eyni bədən boşluğuna yerləşən endokrin sistemə aid olan vəzlərin adları. B orqanı hansı idi? Böyrək idi. Böyrəklə eyni yerdə yerləşən endokrin sistemi hansı idi? Bir qarın boşluğudur. Bu bilirik ki, böyrək qarın boşluğunda yerləşir. Və qarın boşluğuna yerləşən bir böyrək üstü vəzi vardı. Böyrək üstü vəzi vardı. Bunun hər birinin sayı böyrək üstü vəzi 2 dənə olurdu. Hər böyrəyin üst tərəfində. Bir də mədə altı vəzi vardı. Mədə altı. Bu da bir ədəd olacaqdır. Bir də B orqanına bilavasitə gətirən damarın adı vardı. Yəni qanı gətirən damarı soruşur. Bu da böyrək arteriyası olacaqdır. Böyrək arteriyası qarın aortasından başlanğıc götürəcək. Düzgün cavab böyrək üstü vəzi 2, mədə altı vəzi 1, böyrək arteriyası da damarın adı olacaqdır.